Gözünə qonan milçəyi öldürən kişinin gözü çıxarılıb. Həşəratı öldürəndən bir müddət sonra üzündə şişkinlik aşkar edən Çin sakini həkimə müraciət edib və ona mövsümi konyuktivit diaqnozu qoyulub. Lakin müalicədən sonra pasientin vəziyyəti daha da pisləşib və göz ətrafında xoralara əmələ gəlib. Başqa xəstəxanaya müraciət edən Çinin Guangdong vilayətinin sakini Wu ətraflı müayinə etdikdən sonra gözün bakterial infeksiyaya yoluxduğu məlum olub. Həkimlər öldürülən həşəratın adi yox, çürüyən üzvi maddələr və kanalizasiya ilə qidalanan drenaj milçəyi olduğunu güman edib. İnfeksiya beyinə keçməsin deyə görməsini tamamən itirən Çin sakininin gözü tamamilə çıxarılıb. Bu məsələyə Baku City Hospitalın cərrah-oftalmoloqu Leyda Kazımova münasibət bildirib. Çox ciddiyə almasaq belə, göz kiçik orqan olmağına baxmayaraq çox vacib bir orqandır. Məhz gözlə 80% bu dünyanın informasiyası gözlə qəbul edirik və gözə düşə biləcək hər hansı bir yad cisim, ələxsus da bu xəbərə aid olan milçək. Milçək bilirik ki, bir çox infeksiyaların daşıyıcısıdır. Onun tərkibində olan bir çox infeksiyalar var və hal-hazırda gözə düşən bu bakterial infeksiya gözə ciddi iltihabi proses yaradıbdır. Gözün yalnız ön səthində, buynuz qişasında yaratdığı prezipitatlar, xoralarda yox, gözün bütün qatlarına yansıyaraq, böyük iltihabi proses yaradaraq, sahəsi artıq gözün ön segmenti yox, gözün iç qatlarında da iltihabi proses yaradaraq daha da ciddiləşibdir və nəticə olaraq gözün çıxarılmasından, gözün xaric edilməsinə qədər ağırlaşıbdır. Bakterial infeksiyanın ilkin diaqnoz qoyulduqda bu demək deyil ki, yalnız bununla da kifayətlənir. Lazım olan müalicə tədbirləri aparılmasa və ya daha dərin müayinə olunmadıqda, daha dərin qatlarda olan infeksion prosesin ağırlığını doğru qiymətləndirə bilmirik və buna müvafiq lazım olduğu tədbirləri apara bilmirik. Əks halda bu prosesi ilkin mərhələsində dayandırmaq olar. Amma bu proses çox şahəli və dərin gedirsə, gözün bütün qatlarını əhatə edirsə, damar qatında iltihabi prosesi artıq burada uveit, panuveit yaranırsa, görmə siniri toksik təsir edən bir infeksion proses görürüksə, əlbəttə ki, bu görməyən gözü xaric etmək lazımdır. Çünki gözdə olan qan axımı, bu əlbəttə ki, bütün beyin sisteminə, qan dövranından bilavasitə bağlıdır və gözdə olan infeksion proses birbaşa göz ətrafı olan orqanlara da yansıya bilər. Həşəratları bədəninizdə öldürməyin deyə mütəxəssislər vətəndaşlara xəbərdarlıq edib.